buranı düz I profili keçsəydi, bu birləşmə elementləri aşağı düşəcəkdi. Bura qalınlaşacaq idi. Bu qalınlıq aşağı daşınacaq idi. Bu boyda 3 mərtəbəli bir pilləkən konstruksiyası hazırlanmalıdır, amma ağırlığını vizual yox etmiş. Əllə biz skeçlər eləmişik. Əl skeçində hətta burada I profilləri düz gedir. Amma biz daha sonra onlara dizayn vermişik. Bütün bu profillər satışda yoxdur. Hamısını bizim fabrikada özəl layihə ilə mühəndislərimiz tərəfindən çizilib, hazırlanıb və yerinə quraşdırılıb. Bu görüntünü almağımız üçün biz bunu incəltməyi bacarmalıyıq. Hər hansı bir zəlzələ olarkən burada oynaq mexanizmlər hazırlanır binaların birləşmə hissələrində. Montaj tam olaraq boltla yığılmışdır. Burada alt strukturunu görürük. Altı belə gözəldir. Altı daha mükəmməldir. İşıqlar belə gecə görüntüsü elə gizlində gedir. Sürətli montaj və metalın əvvəlcədən paslanmaya qarşı qorunması və isti sinklənmə, üstə gəl, toz boya. Hamısı birlikdə bu pilləkənin texniki özəlliklərini özündə əks etdirir. İstəyirsiniz bu pilləkən olsun, istəyirsiniz körpü olsun. İstifadə olunan metal elementlər hər biri landşaftın, açıq hava məkanlarının xarakterini formalaşdıran dizayn elementlərdir. Və biz buna ideya olaraq çox özəl və fərqli yanaşırıq. Sadəcə inşaat yox, memari əsər görmək istəyirsinizsə, o zaman ideya sizin yaradıcı tərəfdaşınızdır.